Navimax, sevdikleriniz daim yanınızda. Azərbaycanda fevralın 1-dən utilizasiya ilə bağlı müxtəlif proseslərə start veriləcək. Bu proseslərlə bağlı Avtosfera saytının rəhbəri nəqliyyat eksperti Elməddin Muradlı məlumat verib. O bildirib ki, ilk növbədə vətəndaşlar avtomobillərini texniki baxışdan keçirərkən utilizasiya haqqını ödəyəcəklər. Artıq ötən həftə Cənab Prezident tərəfindən utilizasiya fondunun yaradılması ilə bağlı qərar verildi və bu fond məhz həmin pulları özündə cəmləşdirəcək, yəni bizim texniki baxış zamanı ödəyəcəyimiz pul həmin fonda toplanacaq və fond əlavə olaraq vətəndaşlar tərəfindən utilizasiyaya təqdim edilən avtomobillərə görə onlara həmin pulu ödəyəcəklər. Yəni utilizasiya fonduna bir neçə mənbədən pul toplanır. Biz həm texniki baxış zamanı sürücü olaraq ödəniş edəcəyik avtomobilimizə görə, həm də ölkəyə avtomobil gətirərkən utilizasiya haqqı ödəmiş olacaq. Deyək ki, məsələn, 1 ildən 3 ilə qədər yeni avtomobillərə hər hansı bir ödəniş tətbiq olunmur. 3 ildən 7 ilə qədər olan avtomobillərə 400 manat, 7 ildən yuxarı istismar dövrü olan avtomobillərə 700 manat ödəniş tələb olunur. Yəni, bildiyiniz kimi, Azərbaycanda da artıq Nazirlər Kabinetinin qərarı ilə 10 ildən artıq istismar müddəti olan nəqliyyat vasitələrinin ölkəyə gətirilməsi qadağandır. Deməli, iki cür ödəniş var, 400-700 manat bu ölkəyə avtomobil gətirərkən və burada istismar etdiyimiz avtomobillərə görə də illə fərqlənir, 10 ilə qədər 10 manat, 20 ilə qədər 20, 30 ilə qədər 30 və ondan yuxarıda 40 manat. Ekspert bildirib ki, bu hələlik ilkin məlumatlardır və rəsmi təsdiq olunmuyor. İzləyicilərimiz də, tamaşaçılarımız da bilsinlər ki, hələlik hər hansı bir konkret qərar yoxdur, bu ortaya atılan İlkin məlumatlardır. Fond yaradıldı. Fond forma alışandan sonra biz biləcəyik ki, nə qədər vəsait ödənilməlidir. Hələlik, yəni fevralın 1-dən bu prosedur hansı halda, hansı formada həyata keçiriləcək, o da məlum deyil. Yalnız onu deyə bilərik ki, bu ödənişlər hansısa formada olacaq. Ola bilsin, fevraldan olmasın, digər müddətdə bu həyata keçirilsin. Çünki hər hansı bir hələ hesab nömrəsi ortada deyil. Hansı qaydada ödənişlər olacaq, hansı onlayn ödənişmi, nağd ödənişmi? Bax, bunlar hələlik açıq qalan suallardır. Avtomobillərin hansı hallarda utilizasiyaya veriləcəyi barəsində də danışan Elməddin Muradlı qeyd edib ki, bu sentyabrda başlayacaq bir prosesdir. Ona görə hələlik bəri başdan konkret nəsə demək çətindir. Hesab edirlər ki, bəzi insanlar hesab edirlər ki, utilizasiya könüllülük əsasında olacaq. Amma proses onu göstərdi ki, vətəndaşlarımız könüllü şəkildə öz köhnə avtomobillərini təhvil vermək istəmirlər və ona görə də ola bilsin ki, bu qərar məcburi həyata keçirilsin. Çünki bugün Azərbaycanın avtomobil parkı təxminən 1 milyon 600 mini ötüb və onların da 400 minə yaxını istismar olunur-olunmur sualı altındadır. Bu avtomobilləri üzə çıxarmaq lazımdır. Azərbaycan da avtomobil parkının nə qədər gücü var, onu biz görməliyik. Həm də nəzərə almalıyıq ki, köhnə avtomobillər artıq həyatımızdan yığışılmalıdır. Çünki ətraf mühitin çirklənməsində, yol nəqliyyat hadisələrinin ağırlıq dərəcəsində həmin avtomobillərin rolu böyükdür. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.